üzü talıb kişidən belə. Hər kəs bilirdi ki, Şəmkirli Aşıq Hüseyin məxsusi şəkildə Şəmkirdən Göyçüyə getmişdi. Niyə? Bilirdi ki, orada böyük bir ustad var. Bu iki ustad üzbəyüz gəlmiş, aralarında da bir 10 yaş fərqi var idi. Hüseyin kişi Ələsgərdən bir 10 yaş böyük idi. Onlar orada görüşürlər və ikisi də biri-birinin nə qədər qüdrətli sənətkar olduğunu bilir və Hüseyin Şəmkirli geriyə qayıtdığı zaman bütün məclislərdə deyir ki, gələcəkdə Azərbaycan aşıqlığının ən böyük siması Göyçədədir, Göyçəli Aşıq Ələsgərdir. Mən istəyirəm 210 illik yubileyi tamam olan Hüseyin Şəmkirlinin adından Dədə Ələsgərin bu yubileyini salamlamaq üçün Şəmkir elindən bir aşığı dəvət eləyəm. Vüqar Şəmkirli gəlir Mirzə Canı üstündə. Aşıq Ələsgərin elə bir sözünü o işidəcəksiniz, oxuyacaq ki, o iki böyük üstadın ikisinin də ruhu şad olur.
Çok teşekkür ediyorum.